Salam hər kəsə. Bu günlərim katalog və kartekalar sistemindən danışacağıq. İlk öncə qeyd etmək istəyirəm ki, kitablar kitabxanaya daxil olduğu andan müəyyən bir proseslərdən keçməlidir. Yəni, həm texniki cəhətdən işlənməlidir, həm elmi cəhətdən işlənməlidir. Ümumiyyətlə, kataloqlaşdırmanın əsas proseslərindən biri də məhz budur. Yəni, kitabların kitabxana qaydası ilə işlənməsi. Texniki cəhətdən işlənmə dedikdə, yəni kitablara möhrün vurulmasıdır, ciblin, müddət vərəqəsinin yapışdırılması, inventar nömrələrinin yazılması və s. proseslər daxildir. Elmi cəhətdən işlənməsi isə artıq sənədlərin biblioqrafi təsvirin yazılmasıdır, sistemləşdirilməsidir, təsnifləşdirilməsidir, kataloqların yaradılmasıdır, növlərinin seçilməsidir. Yəni, kataloq növlərinin yaradılması və s. bu kimi proseslər daxildir. Ümumiyyətlə, kataloqlaşdırma dedikdə, kitabların, kitabxanaya daxil olan materialların təsvir edilməsi, bir siyahıya salınması başa düşülür. Yəni, ümumiyyətlə, kataloqun özü də Yunan sözü olub siyahı deməkdir. Kataloqlaşdırmaya sənədlərin işlənməsi əsasən daxildir. Yəni, biblioqrafi təsvirlərin tərtibidir, biblioqrafik yazının ilk ünsürün seçilməsidir, indeksləşdirmənin aparılmasıdır və əsas müxtəlif növ kataloqların tərtib edilməsidir. Kataloqlaşdırma işi nədir? Yenə kataloqlaşdırma işi də kataloqlaşdırma prosesinə daxil olan həmən işlərin yerinə yetirilməsidir. Kataloqların təşkili, tərtibi, redaksiyası, idarə edilməsi və sənədlərin işlənməsi prosesləri daxildir. Ümumiyyətlə, ən çox istifadə olunan, kitabxanada istifadə olunan kataloqlar var ki, onlar haqqında birazdan danışacağım. İndi isə keçək kataloq və kartekanın fərqləndirilməsinə. Sonra biblioqrafiya aparatının tərkib hissəsinə, ümumiyyətlə, tərkib hissəsində kataloq və kartekalar mühüm yer tutur. Ümumiyyətlə, sürət biblioqrafiya aparatı nədir? Sürət biblioqrafiya aparatı kitabxana fondunun məzmununu hər tərəfə açmaqdan ibarətdir. Yəni, onun əsas məqsədi, sürət biblioqrafiya aparatının əsas məqsədi fondun məzmununun hər tərəfə açılmasıdır ki, kataloq kartekalar sistemi də bu baxımdan sürət biblioqrafiya aparatına mühüm yer tutur. Kitabxana kataloqu nədir? Karteka nədir? Qısa və sadə formada deyəcəm. Kitabxana kataloqunda kitabların siyahısı əks olunur, kartekada isə dövrü nəşrlərin, ardam edən nəşrlərin siyahısı əks olunur. Yəni, jurnaldır, qəzetdir, məqalələrdir və s. Yəni, buradakı tərifi siz oxuyarsınız, amma sadə formada yadda saxlaya bilərsiniz ki, məhz kataloqda kitabların siyahısı əks olunur, kartekada isə dövrü nəşrlərin, yəni jurnaldır, qəzetdir, məqalələrdir və s. bunların siyahısı əks olunur. Baxın, burada kataloqun vizual olaraq şəklini yerləşdirmişəm ki, vizual olaraq da görəsiniz, sadəcə nəzəri formada oxumayasınız. Bir kataloq şkafı olur və kataloq şkafında bu formada kataloqlar yerləşdirilir çəkməcə formasında. Və ümumiyyətlə, qeyd etdiyimiz kimi, kitabxanada müxtəlif növ kataloq növləri var. Əlifba kataloqu var, simli kataloq var, oxucu kataloqudur, xidmət kataloqudur, diyarşünaslıq kataloqudur, topoqrafik kataloqdur və s. Yəni, çoxlu kataloq növləri var, amma ən çox kitabxanalarda istifadə olunan kataloq növləri əlifba kataloqu və sistemli kataloqdur. Adından da göründüyü kimi, əlifba sözü var burada. Yəni, nə deməkdir əlifba kataloqu? Burada sənədlər ya müəllifin soyadlarına görə və yaxud da ki, idarə və təşkilatların adlarına görə və ya kitabların sərlövhəsinin əlifbasına görə sıra ilə yerləşdirilir. Kitabların sərlövhəsi dedikdə, yəni kitabların adı nəzərdə tutulur. Sistemli kataloq isə daha çox belə deyək də, elm sahəsinə görə yerləşdirilir. Yəni, hansı elm sahəsinə aiddir, ona görə yerləşdirilir. Tutaq ki, bu tarix elmi ola bilər, riyaziyyat təbiət elmləri ola bilər, incəsənət elmi ola bilər və s. Yəni, bu kimi elmlər üzrə artıq sistemli kataloqda ədəbiyyatın siyahısı əks olunur. Keçək digər slaydımıza. Sistemli kataloqun təşkilinə bir sıra mərhələlərdən ibarətdir. Kataloq pasportunun tərtibidir. Burada kataloqun tərtib edildiyi tarix və s. yazılır. Şöbələrin formalaşması, onların yerləşdirilməsi, kataloq şöbələrinin daxilində biblioqrafik təsvirlərin qruplaşdırılması, kataloqun tərtibi, kataloqdan istifadəni asanlaşdırmaq məqsədi ilə köməkçi vəsaitlərin tərtib edilməsi, kataloqun redaktə edilməsi və s. kimi proseslər daxildir. Baxın, burada yenə vizual olaraq şəkil yerləşdirmişəm. Bu kataloqdur. Kataloqların içərisində belə deyək, kartışkalar yerləşdirilir. Həmən kartışkaların üzərində də biblioqrafik təsvir yazılır və hər kartışkada müəyyən bir ayrıcılarla ayrılır.
Gəl və xatırlay ayrıc nədir? Baxın, burada da ayrıclar var. Bax, bu ayrıcdır. D hərfi yazılan üstün ayrıcdır və bu da ayrıcdır. Ayrıcılar nədir? Ayrıcılar belə deyək, baxım çıxıntılardan ibarət olur və biraz sərt olur, möhkəm olur. Bunların üzərində də biblioqrafik qeydlər yazılır. Müəllifin soyadı yazıla bilər, müəssisənin adı yazıla bilər, mövzu yazıla bilər və s. Ayrıcılar kataloqda və informasiya axtarışında lazım olan məlumatları tapmaq üçün tələbatçıları istiqamətləndirmək məqsədi daşıyır. Ayrıcılar kataloqda yeşiyində digər kartçikalardan hündür və formaca iki cür olur. Ortadan çıxıntı olur və yaxud da ki, eninə çıxıntı olur. Baxın, ortadan çıxıntı qoyublar, yəni sağda olan çıxıntı. Bir də ki, belə bu formada enli olan çıxıntılar var. Hərf ayrıcı ola bilər, bir formada söz ayrıcı ola bilər və s. müxtəlif ayrıcılardan istifadə edilir. Kartçikalar həm kataloqlarda, həm kartekalarda içərisində belə kartçikalar yerləşdirilir mütləq şəkildə və yaxud da qeyd etdiyimiz kimi kataloqlaşdırma prosesinə daxil olan digər proseslərdən biri də biblioqrafik təsvirin tərtib edilməsidir və kartçikalara yazılmasıdır. Kartçikaların üzərində sənədlərin biblioqrafik təsviri qeyd olunur, yəni müəllifin soyadı və adı və kitab haqqında biblioqrafik məlumatlar, kitabın adıdır, harda nəşr olunmasıdır, nəşriyyatın adıdır, ilidir və s. kimi biblioqrafik qeydlər burada öz əksini tapır. Baxın, burada yenə bir vizual göstərmişəm ki, bu şkafdır, kataloq şkafı, bu da artıq kataloqlardır və kataloqların içərisində kartçikalar yerləşir və ayrıcılarla əhatə olunub. Yəni, dediyimiz kimi, kataloqlar mövzu üzrə də göstərilə bilər sistemli kataloqda, əlifba kataloqda isə müəllifin soyadına görə düzülə bilər və hətta sistemli kataloqun içərisində də bir düzülüş ola bilər, müəllif üzrə düzülə bilər, tutaq ki, tarix üzrə elmi əhatə eləyir, amma artıq o tarix elminə aid olan ədəbiyyatlar müəllif üzrə düzülür və yaxud da ki, xronoloji düzülüş ola bilər, ilinə görə düzülə bilər, əks xronoloji ola bilər, son tarixdən, belə deyim, əvvəlki tarixə görə düzülə bilər və s. Yəni, bugün qısa da olsa katalog və kartekalar sistemi haqqında danışmaq istədim. Ümidvaram ki, bu məlumatlar yetəri qədər sizin üçün faydalı oldu. Təbii ki, daha çox məlumatlar var katalog və kartekalar sistemi haqqında. Sadəcə qısa formada izah etməyə çalışdım. Hələlik hər birinizi uğurlar.